Salam, hər vaxtınız xeyir gözəl Azərbaycan xalqı. Mən Maqsud Mahmudov bu günləri vacib məqamlardan birinə toxunmaq istəyirəm. Artıq bir həftədən çoxdur ki, bu qoca Mazelli haqqında bütün Azərbaycan mətbuatı və telekanalizasiyalarında onun haqqında məqalələr dərc olunur, verilişlər gedir. Biz bilirik ki, daha bu gün də bir təsdiq olundu ki, Azərbaycanda bu köhnə baş prokuror Eldar Əsənovun tutulması, yəni Rusun burada agentura seti və Azərbaycanda Rusun əli ilə çevriş eləmək istəyənlərdən biridir. Və bu qruprovkanın başında dayanan qoca seyircisən, Mazella da ona yaraşmır, o dayanır. Və ən vacib məsələlərdən biri, suallardan biri ortaya çıxır. Tək Eldar Həsənov uydu mu? Tək qoca Mazelli'nin briqadası altında oydu mu? Niyə görə yerdə qalanların adları və həbs olunub içə atılmırlar? Bunlardan biri bizim Şeyx İslam Allah Şükür Paşazadə, onun adı Allahla və Şükürlə başlayır. Allah sözünə və şükürə qurban olum. Özü Mundar Şükür Paşazadənin indiyənə kimi məyən bilinmirdi ki, bu bizim hakimiyyət ki, o Rusun agenti General Fralovdur. Bilinmirdi ki, o nəinki indi 2006-cı ildən Rusa qulluq edir və Azərbaycanda çevriliş eləmək istəyənlərdən biridir. Burada bugünkü bu çevrilişdə Abbas Abbasovun adı hallanır. Biz hamımız bilirik ki, Abbas Abbasov Rusiyada Millennialar İttifaqı yaradmışdı. Oranın üzvüdür və orada olan üzvlərin hamısı Azərbaycanda Rusun Putin əli ilə çevriliş eləmək istəyənlərdən biridir. Mən tutulmamışdan qabaq 6 ay bundan öncə Allah şükürün, narkoborun və onun dini qurumun istifadə edib altında alver eləyən, narkotik alver eləyən, silah alver eləyən, şərab alver eləyənin bir üzvlərindən biridir. Bunu bu yaxınlarda ASV də dedi. Halbuki Allah şükür A bildi, M bildi, o rektordan bir yerdə xaricə çaxır aparır, xaricə samolotu ilə çaxır aparıb satdırır. Bu necə bizim dini qurumun başında dura bilər? Bu necə bizim bu oruçlu bayramı, oruçlu bayramı durub təmiz niyyətli müsəlmanların qabağında durub bayram namazı qıla bilər? O namaz bunun belindən vursun. Deməli, bu şərəfsiz, bu vicdansız, bu mənliyini, şərafətini, ləyəqətli xalqını hər bir şeyi pula satan şeytan şükür. Deməli, görün bir necə mundardır ki, bu qırağda dayanır, 80-ci ildən bugünə müsəlmanlar Qafqaz idarəsinin şeyxidir. Mən buradan üzümü tuturam, mən 2-3 şəkili göstərəcəm isə faktı. Üzümü tuturam Dövlət Təhlükəsizlik Xidmətinin rəisinə, üzümü tuturam baş prokurora və üzümü tuturam bugünkü gün Azərbaycanın, bugünkü gün prezidenti İlham Əliyevə. Siz nəyə görə, nəyə görə? O kinoda deyir, ilanın əsas zəhərisi daşın altındadır. Daşın altında olan hacı şeytan şükürü, hacı sözünə qurban olum, şeytan şükürü onun bu müsəlmanlar, bu Qafqaz müsəlmanlar idarəsinin başçısı olan dövrdə, işlədiyi dövrdə onun iş fəaliyyətini yoxlamırsınız. Buyurun, baxın, 2006-cı ildə Şeyx Abbas Abbasovun bir yerdən Moskvada məclislərin birində tost deyir. Sual ortaya çıxır, hə, Şeyx, düdük. Başqa vaxt deyirsən ki, mən o dəfə dedim, əmmaməni ancaq mən yatandan yatana çıxardıram. Əmmamə sənin, əmmamə sənin, kəfənin olsun. Ay, bir qeyrət. Nətəcə yadından çıxdı başındakı əmmamə. Çünki sən ruslara qulluq edənlərdən birisən. Sən əmmaməyə layiq döyülsən. İkinci, Ramiz Mehdiyevin kürəkəni İlham Əliyev. Putinin ən yaxın dostu və Millennialar İttifaqının bir üzü. Bu şəkillər həmin məclisdən çəkiliblər. Deməli, buradan sual belə çıxır ki, bu Azərbaycanda çevriliş eləmək istəyən bu Ramiz Mehdiyevin qrupirovkası, o briqada kinosunda var, qrupirovkası bu günlərdən deyil, 2006-dan da qabaq tarixlərdən ortaya çıxıb planlar qurulur və Azərbaycanın üstünü qara buludlar alır. Bunların maskası haçan cırıldı, sağ olsun bizim 11 minlik Türk ordumuz, 11 minlik Türk ordusu Azərbaycana gələndən sonra Kultur İlham Əliyev namı qoyurdu ki, ay kişi, sənin ətrafın ucə vurur səni, ayıl, ayıl İlham Əliyev, Allah şükür kimi General Fralovlar yiyəcək sənin başını, qoy sənin öz başını yiyisin, amma Azərbaycan xalqının başını yiyəcək. Allah şükür kimi şərəfsizlər Hacı Talehi hazırlar. Çünki Hacı Talih Bağırzadə ilk dəfə bunun maskasını cırırdı. Bu elə bildi ki, Hacı Talih gəlib olacaq bunun yerində qətiyyən yox. Hacı Talih xalqın
Gözünü açırdı, tez onun torbasını tikdirdi, içəri attırdı. Nujeli bugünkü günə kimi şeyh, şərəfsiz, bilirət, sən bir dəfə durub xalqın xeyrinə bir çıxışlar eləmədin. Bu yaxınlarda Tovuz hadisələrində, indi ona deyəcəm, əgər Bakıda bir Rus generalı rəhmətə getsəydi, patriarx gəlib, öz Bibliyasından da oxuyacaqdı, sən qaça-qaça gəlib, Quran götürüb, dua oxuyacaqdın, ölü duası oxuyacaqdın. Abə qeyrət, bu boyda bizim vuruşan generalımız, vuruşan polkovnikimiz və həmin hadisələrdə şəhid olanlarımız getdi. Sən Nujeli o polkovnikin cənazəsinin qabağında gedmirdin. Bilirsən, niyə gedirməsən? Çünki sən şeytan şükür, Abbas Abbasov kimi bir yerdə, Ramiz Mehdi kimi, Eldar Əsanov kimi bir yerdə sən şərəfsiz Rusa qulluq eləyənsən. Hayıf ki, sən talışsan. Hayif ki, sənin adın ola bilər, sənin ürəyin, qeyrətin, namusun, şərəfin talış ola bilməz. Talış xalqı, qurban olaram, çox ürəkli mərd xalqı, talış xalqının Həzə Aslanovu 41-45'də yeganə bizim Azərbaycanlı generalımız oldu ki, onu erməni sənin Allah şükür, sənin Ramiz Mehdi kürəkənlərin arxadan vurdurdu. Talış xalqının Rövşən Lankaranskisi var, Allah ona qəni-qəni rəhmət eləsin. Masallı Mamedov, Allah ona qəni-qəni rəhmət eləsin. Talış xalqının bugünkü gün Azərbaycan xalqına görə iş adamı Mübariz Mənsimov var, Türkiyədə yatır. Sən talış ola bilmərsən, şəns şərəfsiz bir qeyrət, bir oğraş ola bilərsən. Sən Jennifer Lopez'ın arxasına baxan bir şərəfsizsən. Nujeli bir dəfə durub Mübariz Mənsimov xeyrinə bir söz çatdırmadın Erdoğana. Sən hər yana prezidentdən də sənin sözün keçərlidir. Bu sənə lazımdır. Çünki sən təmiz niyyətli adamların başlayımsən. Bugünkü gün Məhərrəmli ayıdır. Bəli, Azərbaycanda elə bir adamlar var, Məhərrəm ayını qəbul edirlər. Elə bir adamlar var, Məhərrəm ayını qəbul edəmirlər. Eləyənlərə də qurban olum, eləməyənlərə də. 5 gündən sonra aşirədir. Bu aşirə günü mən əlimi tutub, ya İmam Hüseyin, onların aşirə günü əlimi tuturam, yalvarıram ki, Allah Taala Allah şükür kimi, Allah Taala Ramiz Mehdi kimi, Eldar Mahmudov, Eldar Həsənov Azərbaycanı Rusa satanların bəlasını versin. Onların axırına çıxsın, onların sonu gəlsin. Biz Rusa əylən xadda ölürük. Allah Taala Hacı Taleyin bu aşirə günü və Hacı Taleyin qismində bütün sasustaqların nahaq tutulan ciblərinə nəşə, maşınlarına silah qoyulanların Gəncə hadisəsi tərtəri bir sözlə tərtər hadisəsi bir sözlə nahaq tutulanların anaların, bacıların gözünü yaşlı qoymasın, onları qapısı açsın. O gün olsun bu aşirə günü Allah Taala Azərbaycan torpağına xain olan Ramiz Mehdiyevlərin, Allah şükürlərin, Eldar Əsanov, Eldar Mahmudov ziyaların, bütün bu mundar nazirlərin Allah Taala bu aşirə günü güllü qara eləsin. Əziz xalqım, biz doğrudan da möhkəm xalqıq. Sən şeytan şükür, talış ola bilmərsən. Sən talış xalqına ləkəsən. Sağ olun, əzizlər.